Salam, hər vaxtınız xeyir. Kanal 12 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Rasional İnkişaf Uğrunda Qadınlar Cəmiyyətinin sədri Şəhla İsmaildir. Şəhla xanım, xoş gəlmişsiniz studiyamıza. Salam deyirəm sizi. Şəhla xanımla biz cins nisbətinin pozulması barəsində, ümumiyyətlə selektiv abortlar, ümumiyyətlə cinsi ayrı seçkilik barəsində bütün bunlara toxunacağıq. Əsas cins nisbəti barəsində doğulan hesab, bu nisbət barəsindəki son hesabatı mən əsas tutmuşam. Şəhla xanım, yəqin ki, sizin də xəbəriniz var. Azərbaycanda doğulan uşaqların cins nisbətinin pozulmasına görə dünyada ikinci yerdədir. BMT-nin Əhali Fondunun Azərbaycandakı nümayəndəliyinin müşaviri Fərid Babayev bunu mətbuata deyib. O bildirib ki, hazırda Azərbaycanda 116 oğlana 100 qız düşür, yəni oğlanlar qızlardan 10-11% çoxdur. Azərbaycanda 1975-80-ci illərə qədər doğulan uşaqların cins nisbəti pozulmayıb, 98-ci ildən isə cins nisbətinin pozulma dinamikası artıb. Nəyə görə baş verir Şəhla xanım bütün bunlar? Təşəkkür edirəm Kamran bəy, əvvəl məni dəvət elədiniz üçün, ikinci bu önəmli mövzunu gündəmə saldığınız üçün. Həqiqətən çox önəmli bir məsələdir və artıq bu gündəmdə bir neçə ildir. Yəni artıq 2010-cu ildə 117-yə çatmışdı həmin bu nisbət. Bu nisbət tamaşaçılar üçün də deyək ki, aydın olsun. Deməli, normalda 100 doğulan qıza neçə doğulan oğlan uşağının deməli nisbətinə həmin bu cins fərqi deyilir və nəzəriyyəyə görə 103 ilə 106 arasında olan nisbət normal sayılır. Çünki bioloji proseslara görə 100 qıza 103 ilə 106 arasında oğlan doğulursa bu normal bir haldır. Daha artıq doğulursa bu oğlanların deməli ailələrdə üstünlüyün verilməsi indikatorudur. Daha əski doğulursa qızların üstün tutulması indikatorudur. Azərbaycan bilirsiniz ki, köhnə ənənələrə çox söykənən bir ölkədir və ümumiyyətlə türk dövlətlərdə bu kifayət qədər populyar bir yanaşmadır ki, oğlanlara ailələrdə olan oğlan uşaqlarının doğulmasına böyük bir istək var. Və bu da oradan məhz irəli gələn bir məsələdir. Və mən sizə deyim ki, dediyim kimi, bu artıq bu il, yəni bu hesabatı qabarıq şəkildə qoyuruq, amma 2010-cu ildə artıq 117-yə çatmışdı. Yəni bu il əgər 116-dırsa, bir ballaca aşağı müşahidə olunursa, amma ümumiyyətlə kifayət qədər qabarıq bir problemdir. Və onun da özəl məsələləri var. Yəni o birinci deyək ki, saya görə dəyişir, ailədə olan saya görə, məsələn, əgər bu ikinci uşaqdırsa, bu nisbət fərqi 156. Mən məntiqi anlaya bilmirəm Şəhla xanım. Niyə oğlan uşaqlarını Azərbaycan cəmiyyətində bu qədər belə ayrı seçkilik var? Yəni onları fərqləndirirlər qız uşaqlarından və üstün tuturlar. Bax, bu məntiqi anlaya bilmirəm. Bəlkə siz yardım edəsiniz bu. Əslində, haqlı olaraq anlaya bilmirsiniz. Çünki ilk baxışdan özdə müasir dövrdə sanki yaşayırıq və deyək ki, müasir dövrdə yaşayan insanlar çox gözəl görə bilirlər ki, qadınların cəmiyyətə, ailəyə töhfəsinə qədər yüksəkdir. Buna baxmayaraq bu yanaşma yenidə davam edir və bu çox narahat edici haldır ki, 21-ci əsrdə hələ biz belə bir bəsit problemlərlə uğraşırıq. Buna rəğmən biz gördüyünüz kimi 80-ci ilə qədər, məsəl üçün, bu normal bir vəziyyət idi. Amma bu yeni texnologiyaların gündəmə gəlməsi ilə bağlı qabarıq şəkildə özünü büruzə verir. Hesab edirəm ki, bir mənalı cavabı yoxdur. Bu cəmiyyətdən, mentalitetdən, müəyyən o stereotiplərdən, adət-ənənələrdən irəli gələn bir istəkdir ki, oğlan uşaqlarına üstünlük verilmək istəyidir. Yəni, sanki qadının övladı, oğlan övladı olarsa, o həm ailədə, həm cəmiyyətdə fərqli bir statusa malik olacaq. Əgər əvvəlki əsrlərə baxardırsa, bu hətta hərəmlərdə çox belə gözəl görsənirdi. Amma görünür, indiki zamanədə də müasir Azərbaycan qadının özünü ispat üçün, özünə güvənlik üçün bu məqama ehtiyacı var ki, bir oğlan uşağı da dünyaya gətirsin. Və elə olanda ailə üzvlərində ona yanaşması dəyişir. Məsələn, buna əgər mən bu cür mədəni bir don geyindirirəmsə, rayonlara baxsaq çox açıq-aşkar şəkildə görsənir ki, qadınlara kifayət qədər baskı var ailədən ki, məsələn, hətta boşanma halları var. Hətta deyək ki, rəsmi nikaha girməmə halları var o vaxta qədər ki, bir oğlan uşağı dünyaya gətirərsən, ondan sonra nikah qırılacaq sizdən. Yəni, bura qədər belə bir şərtlər var. Maraqlıdır. Yeni texnologiyalara toxunduğunuz Şəhla xanım, bəzən bu yeni texnologiyaları elə günahkar bilirlər. Hətta Milli Məclisdə də bu belə fikirlər səsləndirilib ki,
uşaq doğulana qədər onun cinsiyyətini açıqlamaq barəsində qadağalar qoyulsun və yaxud da ki, bu belə deyək, valideynlərə abort etdirmək qadağası qoyulsun, əgər ki, hansısa bir problem yoxdursa. Bu, sizcə, bu qadağaların olacağı həmin problemin qarşısını ala bilərmi? Ala bilər, amma o qadağaların həqiqi mənada icrası ilə bağlı mənim çox böyük şübhəm var. Çünki, baxın görün, məsələ, qadınlara qarşı bir çox ayrı seçkiliyi növləri var. Məsələ, siz bunu toxundunuz, ondan da asandığını mən sizə deyim ki, bu erkən nigahlarla bağlı olan problem. Orada çox asan bir mexanizm var ki, bu erkən nigahların qarşısını almağa. Bir var dini nigahlar, bir var dövlət tərəfindən qoyulan nigah. Qaydalara görə, qanunvericiliyə görə dini nigah ancaq o zaman qoyula bilər ki, artıq dövlət qeydiyyatı olandan sonra, yəni şəhadətnaməni göstərirsən, ondan sonra molla, axund və s. o nikahı qoyur. Bizdə buna tamamən göz yumurlar. Rayonlarda qətiyyən əməl eləmirlər, heç Bakının özündə də əməl eləmirlər. Bunu çox sayılı nümunələr var buna görə. Elə məhz ona görə də erkən nikahların sayı azalmır. Baxın, görün, yəni bu çox sadədir bunu nəzarət eləmək, amma buna nəzarət olunmursa, sizcə hər hansı bir uzay aparatın qarşısında, özü əsasən də tanışlarla müraciət olunur, deyək ki, 9 ay ərzində saxlaya biləcəkmi həkim onu sirr olaraq cinsiyyətini? Mümkün olur. Yəni, həqiqətən bir ciddi bir sanksiyalar qoyularsa, bir də müşahidə olunarsa, abort olunan uşaqlar nəyə görə abort olunubdur və o protokollaşdırarsa və orada cinsiyyətlə də bağlı monitoring aparıla bilərsə və ona müvafiq yenə də sanksiyalar güclənərsə, ondan sonra bəlkə bu mümkündür. Amma baxın, o sanksiyaların bugün tənzimləyən heç bir qanun yoxdur. Yəni, Azərbaycanda bir xeyli münasib qanunlarımız var, qaydalarımız var, amma bəziləri hələ də qəbul olunmur. Məsələn, ailə planlaşdırması və reproduktiv sağlamlıqla bağlı qanun layihəsi artıq 5 ildən artıqdır, hətta Milli Məclisdə dəfələrlə gündəmə gəlib, müzakirə olunub, qəbul olunmayıb, geriyə çəkilibdir. Yəni, onun özündə həmin bu selektiv abortlarda daxil olmaqla bir sıra deməli, reproduktiv sağlamlıq sahəsində olan negativ halların aradan qaldırılmasını tənzimləyən mexanizmlar var ki, o qanun mütləq qəbul olunmalıdır. Şəhər xanım, mən həm də bu məsələnin, bu problemin ortaya çıxmasında həkimlər də günahkar görürəm, bu sahədə çalışan həkimlər. Çünki onlar da mənim bildiyimə görə bir şəbəkə yaradıblar özlərinin arasında pul qazanmaq naminə. Belə deyək, mən faktla danışacağım, mənim bir çox yaxın bir insanım, ikinci övladı hazırlaşırdılar və onlar UZİ-yə getmişdilər sadəcə uşağın sağlamlığını yoxlatmaq üçün. Həmin UZİ-də ilk övladları qız övladı idi. Həmin UZİ-də onu tanıyan, əvvəlki uşaqda da onu tanıyan həkimi idi, demişdi ki, ikinci də qız övladıdır və vaxt bitməmiş tez bir zamanda gedib abort elətdirə bilərsiniz. Yəni, onu sövq eləyir. Hətta istəyirsə, sizin üçün daha ucuz və daha rahat formada abort elətdirən həkim də məsləhət görmüşdür. Həmin ailə biraz qəribə baxmışdı bütün bu prosesi, demişdi ki, yox, nə fərqi var ki, bizim üçün qız oğlan olsun, ikinci övladımız da qız olsun. Və nəticədə həmin insanın 9 aydan sonra oğlu dünyaya gəldi. Bəzən belə proseslər də olur. Həkimlər pul qazanmaq naminə insanları selektiv abortlara məcbur edirlər. Bunun qarşısını necə almaq mümkündür? Baxın, həkimlər də bu cəmiyyətin məhsuludur. Yəni, cəmiyyətimiz hansı vəziyyətdədirsə, onun həkimi də, müəllimi də, hüquqşünası da və s. o həm eyni vəziyyətdə olacaq. Əgər ki, bugünkü halda cəmiyyətdə belə genderlə bağlı, yəni qızla nisbətdə yanaşmada olana, yanaşmada bu qədər dərin stereotiplar mövcuddursa, həmin o həkim də həmin stereotiplara üzərində müəyyən bir fikirlər irəli sürəcək, sövq eləyəcək insanları. Ümumilikdə cəmiyyətin maarifləndirmə səviyyəsi artmalıdır. Mütləq çox sayılı maarifləndirmə işləri getməlidir. Gender stereotiplarının aradan qaldırılması ilə bağlı strateji işlər görülməlidir, kütləvi işlər görülməlidir və bura hər bir fokus qrupa xüsusi yanaşma lazımdır. Bax, həkimlərə də bir məxsusi yanaşma lazımdır. O həkim də yaqın ki, sizin o tanış olan cütlükdən fərqli olaraq, ən azından yaqın ki,
onlarla fərqli cütlüklər, yəni fərqli fikirdə olan cütlüklərlə rastlaşıb ki, ilk öncə fikirləşib ki, yaqın elə bunlar da bu cür düşünərlər. Yəni mən burada günahlandırım və yaxud həmin həkimə bəraət qazandırım deyil. Ümumiyyətlə bu cəmiyyətin problemi. Yəni oğlana niyə üstünlük verilməlidir ki? Niyə qız övladına? Məsələn, bizdə xalq deyimləri də var. Hər ikisinin özdə tərəfinə olan. Məsələn, qız uşağı dünyaya gələndə deyirlər ki, canın sağ olsun, başın sağ olsun. Oğlan dünyaya gələndə deyirlər, gözün aydın olsun. Belə deyimimiz var. Eyni zamanda, məsəl üçün, deyirlər ki, qızı olmayan ananın, ananı bənzədirlər qaşı olmayan üzüyə. Yəni, belə deyimlər də var. Bax, bunların hər ikisi əslində bu kombinasiyadır. Məsələn, bugünkü müasir dövrdə də, elə arada da danışanda, statusdan kənar deyək ki, formal olaraq ailələrdə oğlanlar çox böyük üstünlük verilməyinə baxmayaraq, amma öz aralarında danışanda etiraf edirlər çox ki, qızlar daha qayğı keşi olur, daha canı yanan olur. Deyək ki, müəyyən o oğlanların meyli olan negativ tendensiyaları, spirtli içkilər, narkotiklar və s. bu avtomatik olaraq demək olar ki, qızlarla bağlı bu problemlər yaşanmır. Yəni, bunlar qızlar anasına daha da böyük dəstək olur, ev işlərində kömək olur. Sanki bunları hamısı düzdür, biraz istismar xarakteri sanki mən bu siyahını dedim. Amma istənilən halda, yəni bu üstünlükləri nəzərə alaraq, yenə də ailələr oğlanlara üstünlük verməyə cəhd edirlər. Məsələn, maraqlı bir müqayisə statistika var. Deyək ki, çox üzr istəyirəm tamaşaçılardan da, ümumiyyətlə bu verişi mövzusu elədir ki, istər-istəməz bəzi terminologiyadan açıq istifadə eləməlisən. Hamiləliyin süni sürətə pozulmasına abort deyirlər, bilirsiniz. Bu abortların, selektiv abortların, yəni cinsi yanaşmaya görə olan abortların, abortlara da selektiv abortlar deyirlər. Həmin bu selektiv abortlar ancaq ortaya gəlir ikinci hamiləlikdən etibarən. Çünki birinci hamiləlikdə ailələrə adətən heç bir fərq eləmir. Ümumiyyətlə, bizdə də bir abort mədəniyyəti var, yəni bu ölkədə bir abort mədəniyyəti var və arzu olunmayan hamiləlikdən qutarmaq üçün yeganə sanki yol odur. Və maraqlı bir statistika sizə deyim, 100%-dən 41%-i bütün hamiləliklərin abortla qutarır. Amma fikir versəniz, bu ümumi bir rəqəmdir, bu BMT-nin rəqəmləridir yenə də. Birinci hamiləlikdə bu cəmi 2%-dir. İkinci hamiləlikdə artıq bu enir aşağı, qalxır yuxarı. Üçüncü hamiləlikdən etibarən bu 80%-ə qədər gəlib çıxa bilir. Dəhşət. Yəni, o qədər böyük bir və təsəvvür edin ki, buna yanaşmada yenə də maraqlı bir statistika var. Bir ailənin iki qız övladı var, bir ailənin iki oğlan övladı var. İki oğlan övladı olan 80%-ı artıq abort istəyir, cinsindən asılı olmayaraq. Yəni, sanki misiya yerinə yetirilib, oğlum artıq var. İki qız olanı isə bu 60%-dir. Təsəvvür eləyin. Yəni, istər-istəməz üçüncü övladın dünyaya gəlməsini oğlan ümidi ilə olduğuna görə, yəni bu istək yox. Bax, bu nisbətlər dəyişməsi üçün çox şaxəli, dediyim kimi, kütləvi və strateji işlər aparılmalıdır ki, bunun bir qismi qanunvericiliklə tənzimləməlidir, bir qismi insanlarla ünsiyyətdə olmalıdır, bir qismi sosial məsələlərə toxunulmalıdır ki, insanların ümumi nəsil vermə əmsalı artsın, çünki bu da problemlərdən biridir. Daha bir məsələ odur ki, təhsilə çıxışımız olmalıdır. Ümumiyyətlə, təhsil sistemində elə islahatlar, məzmun islahatları getməlidir ki, gender stereotipları dəyişilsin. Dediyim kimi, böyük bir işdir. Bir vaxtlar da bir qədər bundan əvvəldə bir təklif də səsləndirilmişdi. İkinci qız övladının doğulmasına görə ailələrə belə deyək, şirinlikləndirici mükafatların verilməsi, onlara pul mükafatının ayrılması, bu da xeyli səs-küyə səbəb oldu, amma sonra da yəni elə ordaca qaldı. Sizcə bu mükafatlar, bu həvəsləndirmələr də ailələri ikinci qız övladlarının ən azından ölümə göndərməməyə məcbur edə bilərmi? Edə bilər. Amma biraz daha ağıllı düşünülmüş mexanizmlar olmalıdır sözsüz ki, bir də çox konkret olaraq həmin ailələrə də, ümumiyyətlə, mən fərqli biraz yanaşardım buna. Yəni, əgər mən bayaq da qeyd elədim, nəsil vermə əmsalı ümumiyyətlə aşağı düşübsə Azərbaycanda, bugünkü gündə 2,3-dür. Deyək ki, 80-ci illərə qədər bu hardasa 6-ya yaxın gəlib çatırdı. Bu, yəni, çox kəskin düşüb bizdə. Bu da ümumiyyətlə insanların sosial-iqtisadi vəziyyətinin durumun pisləşməsi ilə əlaqədardır. Yəni, bu
ünvanlı işlər gedilsə, sosial rifahın qaldırılması ilə bağlı. Mən elə gəlir, bu bir xeyli özü də tənzimlənəcək. Çünki bir də paralel mütləq maarifləndirmə işlə getməlidir. Məsələn, stimulaşdırıcı işlər sözsüz ki, olmalıdır. Bu hardasa süni mexanizmlardır. Amma eyni zamanda insanların şuurunda bir dəyişikliyə eləmək lazımdır. Fəsadlarla bağlı danışmaqla, abortun bir qadının həyatına, sağlamlığına verən zərəri, psixoloji, fiziki zərərini gətirmək lazımdır. Eyni zamanda deyək ki, həmin qadında sonrakı olan o hamiləliklərdə və həmin o döllərdə hansı fəsadlar verə bilər patoloji olaraq. Onları nəzərə almaq lazımdır. Bizim xalq ümumiyyətlə maarifləməyə meyilli bir xalqdır. Amma bizim imkanlarımız o, həmin insanların imkanı yoxdur bütün bu maarif bilikləri əldə eləsin. Bugünkü gündə bu mövzu hələ də təəssüf ki, tabu olunan mövzular arasında da az qala. Açıq-saçıq mövzu olaraq televiziyaya ümumiyyətlə buraxılmır. Ona məşğul olan maarifləndirmə yaxşı hallarda ancaq maarifləndirici təşkilatlar deyək ki, irəli sürür hansısa təşəbbüsləri, gedir 3-1, 5-1, 21 insanlarla görüşür. Amma bu çox xırda fraqmentar işlərdir. Kütləvi eləmək üçün bunun arxasında dediyim kimi strateji işlər durulmalıdır. Mütləq də arxasında dövlət yanmalıdır strateji planlarla. Əks halda biz bunun qarşısını ala bilməyəcəyik. Bir dəfə bizi həkimlər yoldan çıxardacaq. Digər bir tərəfdə deyək ki, qanun bizə tam uyğun olmayacaq. İnsanların özündən gəlməlidir bu dəyişiklik. Maarifləndirmə işləri dediniz, az da olsa aparılır və uzun illərdir aparılır və bunu Azərbaycanda sizinlə yanaşı, sizin təşkilatla yanaşı bir neçə qadın təşkilatları da paralel olaraq aparırlar. Amma mən bayaqki çəkdiyim misala diqqət çəkmək istəyirəm. Maarifləndirmə insanlar arasında aparılsa da ziyalı dediyimiz o həkimlər bəzən insanları da ora sövq edirlər. Belə çıxır ki, fundamental şəkildə həm də həkimlərdə aparılmalıdır, həm də ailələrin içərisində aparılmalıdır. Həmin o ailələrdə ziyalılar da ola bilir, baxmayaraq ki, düşüncəsi həmin o həkimdən və yaxud da ki, digər o abortlara üstünlük verən ailələrdən seçilmir. Bu fundamental aparılma üçün nə lazımdır sizcə, Şəhba xanım? Fundamental aparılması üçün mənə elə gəlir, yenə də təhsildən biz başlamalıyıq. Təhsildə çox ciddi bu gender stereotipləri var ki, bugünkü gündə də o mövcuddur və təhsildən o tədricən hətta deməzdim, kifayət qədər iri addımlarla, iti addımlarla getməliyik ki, biz bunu yaxın bir neçə ildə dəf eləyə bunları. Bu gender stereotipləri getmək üçün həmin o ziyalı da artıq həmin o stereotipların təsirinə məruz qalmayacaq. Baxın, digər maraqlı bir statistika var. Ümumiyyətlə, bu gender nisbətinin pozulması, deməli, doğulan uşaqların gender nisbətinin, cinsin nisbətinin pozulması, bu iki təbəqədə daha çox görsənir. Çox təhsilsiz təbəqədə və çox təhsilli təbəqədə. Eyni zamanda çox imkansız bir təbəqədə və çox imkanlı bir təbəqədə. Orta durum, orta təhsilli, orta deyək ki, maliyyə imkanı olan ailələrdə bu nisbət daha aşağıdır. Yəni də dediyim bu faktlar sırf bu BMT-nin əhali fondunun hazırladığı hesabat üzərində və onların statistikasına güvənərək mən bunu deyirəm ki, bu müşahidələr çox maraqlı müşahidələrdir və sizin dediyiniz o ziyalılar məhz o daha zəngin və eyni zamanda daha təhsilli təbəqəyə aid olan insanlardır. Hesab eləyirəm ki, bunun üçün ayrıcana bir proqram hazırlanmalıdır. Mütləq. Ümumiyyətlə, belə bir təklifiniz olub mu? Ayrıca proqramın hazırlanması ilə bağlı hökumətə, dövlətə. Ümumiyyətlə, dövlət hansısa bir həyəcan təbili çalır mı bütün bu baş verənlərlə bağlı? Bu, özü çox böyük göstəricidir. Çünki gələcəkdə gender bərabərliyinin çox ciddi şəkildə pozulması deməkdir. Bunu sözsüz ki, çox az adam başa düşür, amma yəqin ki, hökumətdəkilər bunun məsuliyyətində dərk etməlidirlər. Dərk edirlər, edirlər və mən sizə deyim ki, artıq son bir neçə ildə bu kifayət qədər gündəmə düşən bir mövzudur. Düzdür, hələ bir paket şəklində strateji adımlar görülməyib bununla bağlı bir işlərin görülməsi. Ən azından o qanun deyək ki, qəbul olunardı və s. Bunlar hələ yoxdur. Amma artıq həyəcan təbini çalmasalar da anlayırlar ki, çox ciddi bir problemdir. Misal üçün deyim ki, mən Təhsil Nazirliyinin bir sağlam təhsil, sağlam millət layihəsi var ki, ora gender mütəxəssisi kimi töhfə verirəm və ümumiyyətlə təşkilat olaraq da töhfə veririk. Orada elə ilk o sağlam təhsil sinif
siniflərdə də. Daxil olanda 1-ci, 2-ci siniflərə dərhal görürsən o nisbəti. Təsəvvür et, 3-də 1-i qızlardır, bəzən bir az da çox 4-də 1-i qızlardır, qalanlar oğlanlardır. Və bu o qədər gözə çarpır ki, artıq bundan irəli gələrək heç olmaya anlaşılır. Amma dediyim kimi, bu islahatlar sistemli və arxasında böyük bir siyasi iradə tələb edən bir islahatlardır. Yəni, bunu fragmentar təkcə təhsil naziri eləsin və yaxud təkcə ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsi eləsin, ya təkcə iqtisadi inkişaf naziri eləsin ki, sosial rifahının qaldırılmasını, bu mümkün olan bir şeydir. Bu kompleks şəkildə arxasında siyasi iradə dayanan, üzərində də deyək ki, mütəxəssisləri və deyək ki, nümayəndələri ən yüksək səviyyələrdə olan insanları cəlb eləməklə bunu sistemli şəkildə həll eləmək olar. Və mən sizə deyim ki, siqnal o həyəcan təbini çalmanın əsl vaxtıdır. Çünki bir neçə ildən sonra bu demoqrafik fərqi doldurmaq çox çətin olacaq. Yəni, hətta mümkün olmayacaq. Əslində, hər şeyi bir qədər də hökumətin üstünə atıb onları günahlandırırıq. Çünki məsuliyyəti onlar daşıyırlar. Bu doğru, bunu bir yana qoyaq. Amma ailələrin özlərində də bir düşüncə olmalıdır. Çox sadə düşüncə. Mənim evimdə oğlan uşağı var, sənin evində oğlan uşağı var. Hamı oğlan uşağı istəyir, hamı oğlan uşağı arzulayır və onu dünyaya gətirirlər. Sabah bu oğlanlar böyüdükdən sonra ona kiminlə evləndirəcək deyə artıq onlarda da bir özlərində bir düşüncə olmalıdır. Sadə düşüncə olmalıdır. Amma görünür, hələ bunlar barəsində danışmaq istəmirlər. Ümumiyyətlə düşünmək istəmirlər. Bilirsiniz, bir bəhsə girmək məsələsi də var. Yəni, onda varsa məndə niyə yoxdur. Bir sanki belə bir şey də var. Bir də dediyim kimi, yəni, mən sizlə razıyam. Bu tək dövlətin günahı deyil, əlbəttə. Bu insanlardan irəli gələn sadəcə dövlətə niyə ünvanlayırıq? Bu o qədər miqyaslı bir problemdir ki, bunun öhdəsindən sistemli şəkildə gəlməsi üçün bir təşkilatın ya 5 təşkilatın işi çərçivəsində deyil. Bunun arxasında dediyim kimi sistemli kütləvi bir iş durmalıdır ki, bunu ancaq ötəsindən dövlət gələ bilər. Amma deyək ki, qeyri-hökumət təşkilatlara gələndə çox mühüm işlər görüb bu illərdə qeyri-hökumət təşkilatları. Yəni, bəlkə də çox iddialı səslənər mən desəm ki, müəyyən o yüksək rəqəmlərdən bəlkə bir az cana aşağı, cüzi də olsa aşağı düşməsində bəlkə həmin o beynəlxalq təşkilatların və yerli təşkilatların rolu olub. Deyə bilmərəm, ümid eləyirəm ki, elə olubdur. Amma məsələn, o maarifləndirmə işlərini bizlər gedib eləyirdi insanlarla. Bizdə məsəl üçün elə öz misalımızda deyim. Analıq məktəbimiz var idi ki, 2007-ci ildə ilk analıq məktəbi biz yaratdıq. Deyək ki, sistemli reproduktiv sağlamlıq və hüquqlarla bağlı Bakı və Abşeronda yerləşən kəndlərdə biz birbaşa olaraq qapı-qapı kampaniyaları keçirirdik, müəyyən təkliflər verirdik, müəyyən dəyərli masallar keçirdik, tədbirlər keçirdik, kampaniyalar keçirdik. Çox təəssüf olsun ki, 2014-cü və 2015-ci illərdə qeyri-hökumət sektoru üçün yaşanan müəyyən o bəlli problemlər QHT-ların bir xeyli gücünü azaldıb. Mən hətta deməzdim, tam heçə indiribdir. Çünki yenə də resurslar mövcuddur, insan resursları mövcuddur, liderlər mövcuddur, mütəxəssislər mövcuddur ki, sağ olsun, sağ olun sizlər kimi insanların vasitəsilə yenə də bir qədər mesajımızı çatdırmağa çalışırıq. Amma maliyyə resurslarımız məhduddur ki, biz birbaşa olaraq artıq ailələrə girə bilmirik. Birbaşa olaraq onlarla təmasda ola bilmirik, o fəsadları deyə bilmirik. Yəni, o sxem, o sistem təəssüf ki, pozulubdur. Mən çox ümid edirəm ki, çox yaxın vaxtlarda bu həllini, müsbət həllini tapar ki, biz yenə də dövlətə dəstək ola bilərik bu işlərin görülməsində. Çünki bu bir tərəfin işi deyil. Son günlər hansı mövzuya toxunuruqsa, gəlib mütləq şəkildə QHT-lərin problemləri mövzusunun üzərinə çıxırıq, yəni vətəndaş cəmiyyətinin problemlərinin üzərinə çıxırıq. Çünki bu işlərdə vətəndaş cəmiyyətinin rolu böyükdür, siz qeyd elədiniz və onlara da bir qədər baskının olması, bütün bu maarifləndirmə və görülən işlərin aparılmaması deməkdir və bu da nəticədə belə hesabatların ortaya çıxmasına səbəb olur. Hökumət gərək bunları da nəzərə alsın, amma bir məsələ var Şərif xanım. Gəlin razılaşaq ki, bu elə bir həssas mövzudur ki, yəni bununla sizin dediyiniz kimi elə bir proqram hazırlanmalıdır ki, heç kimdə narazılıq yaratmasın. Misal üçün hökumətin bu vaxta qədər təklif elədiyi təklifləri mən səsləndirdim. Uzinə qadağa qoyulması, yəni əvvəlcədən cinsiyyətin müəyyən olmasına qadağa qoyulması və yaxud abortun ləğv olunması ancaq problemli formada olduqda və yaxud da ki, ikinci övladı, qız övladına xüsusi mükafatların verilməsi kimi təkliflər səsləndirilmişdi. Amma bunların hər üçünü götürdükdə bu insan haqlarının pozulması məsələsidir ki, buna görə də bu təklifi səsləndirənlər xeyli tənqidlə üzləşdilər. Bilirsiniz ki, abort məsələsi digər ölkələrdə də xeyli tənqidlərə
hətta aksiyalara qədər, mitinqlərə qədər gedib çıxarıb, bədən mənimdir, özüm bilərəm, belə fikirlər var idi. İkinci övladda da pul mükafatının verilməsi, həmin uşağın sonradan bunu psixoloji cəhətdən mən arzu olunmayan şəxsə məni pula görə dünyaya gətiriblər deyə bir psixoloji hal yarada bilərdi. Fundamental məsələlərə toxunduq. Bu proqramı sizcə kimlər hazırlamalıdır? Bəlkə xarici ölkələrin təcrübələrindən, bildiklərinizdən kömək nə edəsiniz, Şəhla xanım, elə bu verilişdə? Valla, məmnuniyyətlə edərdim və mən hesab edirəm ki, dediyim ki, bu bir tərəfin bir işi deyil. Mütləq fərqli ölkələrin təcrübəsinin, yaxşı təcrübələrindən istifadə olmalı. Bir araşdırma aparmalı ki, burada gender nisbəti ən yaxşı olan ölkələr hansıdır. Nəyin vasitəsini olub, nəyin hesabını olub. Bu ancaq stimulaşdırıcı tədbirlərlə bağlıdır. Mən çox əminəm ki, burada əlavə təhsilə və sosial-iqtisadi sahəyə qoyulan o ölkənin bütövlükdə yanaşması gətirib çıxarır ki, yəni orada qız oğlan seçimi arasında elə bir. Çünki baxın, oğlan üstünlüyünə bağlı, yəni bir sorğular keçirib dəfələrlə və ümumiyyətlə bir siyahı səbəblər nədir ki, niyə görə o soruşanda, niyə məhz oğlan istəyirsən? Adətən nə deyirlər? Deyirlər, oğlan ona görə istəyirəm ki, mən qocalanda, xəstələndə baxsın. Bilmir ki, qocalacaq, qocalmayacaq. Yəni bu da bilinməyən bir şeydir. Amma yəni sonuçda baxın, yenə də sosial bir məsələ ilə bağlı olan bilmir bir şeydir. Bilmir ki, oğlan böyüdükdən sonra nə olacaq? Buna baxa biləcəkmi, bilməyəcəkmi? Tamamilə doğru. Bunlar da hamısı suallardır. Tamamilə doğrudur. Yəni, bax, bu bir səbəbdir, deyək ki, ikinci bir səbəb soyadının sanki davamçısı, Azərbaycan patriarkal ölkə olduğundan... Qız övladına da verə bilər. Amma yanaşma görürsünüz, dəyişmir. Mən belə bir insanla tanıyıram. Mən də tanıyıram, amma sonuçda kütləvi bir xarakter almayıb, baxın, insanlarda yenə də soyadımın davamçısı kimi oğlan dünyaya gəlir. Yəni, baxın, bu patriarkal yanaşmaların da dəyişilməsinin arxasında yenə də ancaq bu maarifləndirmə işləri durur. Bir də sosial proqram, sosial rifahın ümumi qaldırılması durur ki, bunların ikisinin nisbətində ancaq hər ikisi qalxsa, o zaman biz hansısa nəticələr əldə edə bilərik. Məsələ, abortla bağlı deyirsiniz ki, süni sürətdə qadağaların qoyulması. Bunun əslində arxasında elə bir ciddi fəsadlar ola bilər ki, bizim bugünkü gündə selektiv abortlarla bağlı olan problem yaddan çıxa bilər. Burada dünya praktikası var, elə ölkələr var ki, buna artıq addım atıb. Əvvəla orada qeyri-legal hallar həddindən artıq çox olur. İkincisi, ana və uşaq ölümü ilə nəticələnən hallar çox olur. Yəni, bunun belə deyək, gözə görünən və görünməyən o qədər fəsadları var ki, bir mənalı olaraq qətiyyən bunun qarşısını almaq, həm də təbii bir prosesin qarşısını almaq mümkün deyil. Yəni, bu bir axındır. Buna ehtiyac varsa, o insan, o qadın, o ailə yol tapacaq ki, bu süni sürətdə bu hamiləlikdə saxlasın. Amma o hamiləliyə gəlib çıxmamaq da olar axı. Yəni, bəzi hallarda, məsəl üçün, abort təkcə selektiv deyil, təkcə cinsə görə baş vermir. Ümumiyyətlə, ikinci ya üçüncü ya dördüncü uşaq arzu olunmayan ölkə ailənin o yükü çəkə bilməmək məsələsi durur ortalıqda, ona görə o qərarı verirlər. Bəs bunu da çox rahat qarşısını almaq, niyə ümumiyyətlə biz abort mədəniyyəti olan bir ölkə kimi tanınmalıyıq? Bu termin artıq termin olaraq giribdir. Niyə görə biz belə tanınmalıyıq? Hansı dövrdür ki, biz müasir kontraseptiv metodlardan istifadə eləməyək? Hansı dövrdür ki, deyək ki, ailə sağlam planlaşdırılması ilə bağlı, deyək ki, səhiyyəyə aid olan müəyyən o efir ayrılmasın, proqramlar ayrılmasın, müvafiq ədəbiyyat olmasın. Azərbaycan dilində peşəkar ədəbiyyat da bu barədə tapmaq çox çətindir axı. İnsanlar əsasən hardan ala bilirlər bu məlumatı? Daha çox internet vasitəsilə, bir də rus dilində olan, deyək ki, burada satılan kitablar vasitəsilə və s. Bu da Azərbaycan dilli əhalini daha çox bir belə əlverişsiz bir vəziyyətə qoyur. Çünki məlumatlar daha çox rus dilində və ingilis dilində, peşəkar məlumatlar. Məsələn, bizdə mütləq elə portallar yaradılmalıdır ki, insanlar utandığı halda qaynar xəttlər yaradılmalıdır ki, insanlardan fərdi yanaşmalar olsun və ünsiyyət olsun. Yəni, kompleks tədbirlər. Bu, bir ya iki stimulaşdırıcı və yaxud qarşılayıcı bir tədbir kimi olmalı deyil. Bu, bir paket şəklində özdə mütləq tək dövlət tərəfindən yox, həm də qeyri-hökumət təşkilatları tərəfindən, həm tibbi mütəxəssisləri tərəfindən, həm hüquqşünaslar tərəfindən bir mükəmməl bir paket hazırlanmalıdır. Təşəkkürümü bildirəm Şəhla xanım. Gəldiyiniz üçün, eyni zamanda fikirlərinizi əsirgəmədiyiniz üçün mən də sonda bir mesaj vermək istəyirəm. Qız, oğlan fərqi yoxdur. Çalışın ki, evlərinizdə insan yetişdirəsiniz ki, sabahları qız, oğlan olmasından asılı olmayaraq, onlar həm sizə, həm də cəmiyyətə sahib çıxsınlar, iyiyə dursunlar. Təşəkkürümü bildirirəm. Qonağımız Rasional İnkişaf Uğrunda Qadınlar Cəmiyyətinin sədri Şəhla İsmaili idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbət görüşlərdək salamat qalın.